Başlayaq. 32-ni kimsə soruşmuşdu deyəsən, elə? 32-ni kim soruşmuşdu bəyəxları? Mənim 32 var məndə, amma Baxaq. bayaq soruşmadım. Deməli, alüminiumdur, bir də bizdə maqneziumdur. Qarışığının 9 qramına, ikisi bir yerdə 9 qramdır. Kalium OH məhlullə təsir etdikdə nə qədər qaz ayrılıb? 6,72 litr. Biz də bilirik ki, alüminium kalium OH-la reaksiya gedir də, düzdürmü? Çünki alüminiumun deyək ki, 1 molu nə qədər hidrogen çıxardır? 1,5. 27 qrama. Çünki kalium OH-la nə gedəcək burada? Alüminium gedir də. Çünki amfoter xassəli odur. 27-yə nə qədər ayrılır? 1,5 vuraq 22,4. 6,72-yə də x qram. X bərabərdir. Məxrəcdə yazıram 33,6. Çünki bunu vuranda 33,6 edir. 27 vuraq 6,72. Bu da deməli bir dəfə 0,2 dəfə. 0,2-ni də 27-yə vuranda 5,4 qram edir. Deməli 5,4 bu 9 qramın 5,4-ü nəyə aiddir? Alüminiuma. İndi bizdən nə soruşur? İlkin qarışıqda maqnezium kütlə payını tap. Ondan 4-ün deməli 6, burada qaldı 8, 8-dən də bizə 3,6. Bizdən də kütlə payını deyir. Ona görə 3,6 maqneziumu tapdım. Ümumi kütlə nə qədər idi bizdə? 9. Vururam 100-ə. Bu da eləyir neçə faiz? 40%. 40%. Cavab oldu C variantı. 33-ü demişdiniz elə. Deməli alüminium var. Bir də mis var. Kimsə soruşmuşdu. 10 qramdır bu ikisi bir yerdə. Həll olduqda, deməli, xlorid turşusunda həll olduqda 4 qram azalır. Xlorid turşusu bundan reaksiya getmir. Deməli, 4 qram azalma alüminiumun hesabınadır. Ondan 4-ü çıxıram. Yerdə qaldı nə? 6. 6 da bizdə nəyi göstərir? Misi göstərir. Misin kütlə payını tap. 6-nı bölürəm. 10-a vururam nəyə? 100-ə. Bu da eləyir neçə? 60. 40-a baxırıq deyirsiniz. Deməli, 40-da nə tər yazırıq? Bu alüminium xlor 3. Üstünə gəlirəm 3 mol natrium OH. 3 mol natrium OH görəndə alınır nə? Burada 3 görəndə bilin ki, alüminium OH 3 dəfə alınacaq. Buradan alınır nə? Alüminium OH 3 dəfə, bir də nə alınır? Natrium xlorid. Bura baxın, yazıb ki, məhluluna əlavə etdikdə alınan alüminium OH-ın mol sayının natrium OH-ın kütləsindən asılılıq. Yəni, demək istəyir ki, natrium OH çox olanda alüminium OH 3 dəfəyə necə təsir edir? Yəni, o necə dəyişir? Onda yazıram belə, alüminium OH 3 dəfə, üstə gələk natrium OH. Bunu belə açıq şəkildə yazaq. Deməli, alüminium OH-dan 3 dənə OH var. Bir də, deməli, bir dənə də natrium OH var. Deməli, buradan OH çıxır. Buradan yox, buradan H çıxır, H. Buradan da OH çıxır. Yerdə qalanı birləşdirək. Görək nə alınır? Natrium, alüminium, neçə dənə hidrogen var? 2 dənə hidrogen. Bir dəqiqə, bunu belə yazın. Yerlərini səhv yazdım. Natrium, H2, alüminium, O3, üzərinə gəlirəm, H2O. Deməli, alüminium OH əvvəl alındı. Amma natrium OH-ın miqdarını artırdıqca alüminium OH-ın kütləsi azalmağa başlayır. Çünki əmələ gələn bu alüminium 3 hidroksid natrium OH-dan təzədən reaksiya gedir. Bu zaman alüminium OH-dan OH çıxır, natrium OH-dan H çıxır. Yerdə qalanı birləşdirirəm. Nə alınır? Deməli, bu natriumdur. 2 dənə bu hidrogendir. Natrium H2, alüminium O3. Oksigenin biri burada, ikisi də burada. Natrium H2, alüminium O3, bir də H2O alınır. Yəni, alüminium OH əvvəl alınır, kütləsi artır. Əvvəl alındı. Kütləsi neynədir? Artdı.
Sonra natrium OH-ın miqdarından asılı olaraq təzədən neynir o? Azalmağa başlayır. Çünki görürsən başqa bir maddə alındı. Əvvəl bu alındı, sonra natrium OH-ın miqdarı artdıqca həmin maddə neynir? Azalmağa başlayır. Cavab olur burada C variantı. Bax, alınıb müəyyən kütləyə qədər gəldi. İndi alüminium OH 3 dəfə ki var. Bunun üstünə təzədən natrium OH gəldim. Çünki deyir ki, bu artanda bu necə dəyişə bilər? Başa düşdünüz nə deyirəm? İndi bax, alüminium 3 dənə OH var da bunun, eləmi? Yazıram 3 dənə OH. Bir çıxır natrium birləşir. Natrium OH-la. Bunu indi açıq şəkildə yazmışam. Bunun H-ı, bunun da nəyi? OH-ı. Su çıxdı, yerdə qalanı birləşdirirəm. Natrium, H2, alüminium, O3, bir də nə alınır? H2O ayrılır. Deməli, əvvəl alüminium OH alındı müəyyən kütləyə qədər. Sonra neynədir? O həll oldu da, başqa bir maddəyə çevrildi. Alüminium OH-ın kütləsi neynədir? Azaldı. Ona görə cavab olur C variantı. 41-də nə deyir? 1 mol alüminium həm müxtəlif əsaslı turşular, həm də qələvlərlə reaksiyada 33,6 litr hidrogen ayırır. Hansı ifadələr bunu izah edir? Əsas yarım qrup elementidir. Bunun nə dəxli var ki? Sonra P elementi, o da ondan bir əlaqəsi yoxdur. Yəni, bu amfoter xassəli olduğunu göstərir. Amfoterdir. 1 molu 3 mol katyonu reduksiya edir. 1 molu. Baxaq görək, alüminium H xlorla reaksiya gedəndə alüminium xlor 3, bir də H2 alınır. Əmsallaşdırsaq, bura 2, 2 dəfə 3-ün 6, bura 6, bura 3, alüminium da qarşısına 2. Deməli, bunun 2 moluna neçə dənə hidrogen katyonu var? 6. Eləmi? 1 moluna nə qədərdir? X. X bərabərdir, bəli, 3. Bunu verdi. Bax, 2 moluna H xlorla 6 dənə katyon var. 1 moluna da 3. 1 molu 3 molu reduksiya edir. İndi o birisinə baxaq. Baxaq, görək 1 molu. Alüminium ilə reaksiya gedir. Alüminium qələvi ilə reaksiyasını yazsam. Axı 1 mol alüminium nə qədər hidrogen çıxarır? 1,5 mol çıxardır da, valentinin yarısı qədər. Deməli, 1 mola bunun sayı nə qədərdir? 3-dür. Eləmi? 3 dənə katyon, belə say baxımından, 3 katyon çıxara bilərmi? 1 moluna 3 katyon düşürmü? Çünki burada hidrogenin sayı nəyə bərabərdir? Hidrogenin sayı 3-ə bərabərdir də. 1,5-i 2-yə vuranda 3 eləyir. Deməli, 3-ün ayıra bilər. Cavab 3 ilə 4 olacaqdır. 43-ə baxırıq. Alüminium 2O3-ün kriolitlə birgə ərintisinin kütləsi. Deməli, kriolit nə idi bəs? Natrium 3, alüminium flor 6, bir də alüminium 2O3. Bunlar ikisi bir yerdə. İkisi bir yerdə 680 qramdır. Ərintidə alüminium 2O3-ün kütlə payı 15-dir. 15-dir. Onda yazım 15 bərabərdir. 680, burada yazım x. Alüminium 2O3 bilmirəm də nə qədərdir. Vuraq 100. Buradan x-i hesablayın. X bərabərdir. 680 vuraq 15 bölək 100. Bunu hesablayın. Ekran kaydı götürün. Tapdıq 102. Deməli, biz 102 nəyi tapmışıq? Alüminium 2O3-ü. İndi bizdən nə soruşur? Praktiki çıxım 50% olarsa, elektroliz zamanı alınan alüminium kütləsini müəyyən et. Alüminium 2O3-dən alüminium 2O3-ün elektrolizindən alınır alüminium. Bir də nə? Oksigen. Əmsallaşdıraq. Bura 3, bura 2, yox, bura 2, bura 4. 2 dəfə 3-ün 6, 3 dəfə 2-ün 6. Deməli, 102-ni yazıram alüminium 2O3-ün üzərinə.
Neçə faiz çıxımla deyir alınsın? 50%, eləmi? Vuracam 50-yə, böləcəm nəyə? 100-ə. Eləmi? 2 vuraq 100, 2-yə də nə qədər alüminium alınır? 4 vuraq 27. Buna da x. Deməli nə olur? X bərabərdir. Başa düşdünüz bu hissəsini? Qarışıq olmadı ki. Kim başa düşmədi? Sən başa Deməli bir də yazaram. Məxrəcə nə yazacağım? 2 vuraq 102. 4 vuraq 27 vuraq. Bunlar da ixtisar gedər 2 dəfə, 1 dəfə bu eləyir 51. Bu 2 dəfə, bu da 1 dəfə. Bunlar gedir. Cavab neçədir? Bunun cavabı 27-dir. Təzədən yazıram. Deməli, alüminium oksit. Alüminium 2O3. Bir də burada nə var? Kriolit. Natrium 3, alüminium, flor 6. Bu ikisi bir yerdə 680 qramdır. 680-ın 15%-i nədir? Alüminium oksiddir. Yazıram 15 bərabərdir. Ümumi kütlə məxrəcdə alüminium oksidin kütləsi x vuraq 100. X-i buradan nə tapmışdıq bayaqları? 102 tapdıq, eləmi? Deməli, bu birləşmənin içərisində 102 qram nə var? Alüminium oksid var. İndi alüminium oksiddən elektrolizindən birbaşa da yaza bilərik. 2 alüminium alınır. Üstünə su gəlib yazada belə ərintisindən almalıyıq da, ancaq su gəlmək yox, ərintisindən almalıyıq. 102 qrama nə qədər alınır? 2 vuraq 27. Sonra tapdığım bu alüminium oksid faiz baxımından neçə faiz çıxımdan olsun deyir? 50%. Elə 102-ni vururam 50-yə, bölürəm 100-ə. Buna düşəndə x. X də bərabərdir 27. Aydın oldu indi.